Yoksulluk kör gör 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 de yoksulluk var. Pensiyalar azdı, tegaüdler azdı, maaşlar azdı, yoksulluk haddinden çoktu. O günleri mağazada görürüm, aburlu bir kadındı, açıp bu marzniki ha aktarır. Bir manat, iki manat köpük kuruşları sayır görürüm. Utandım ya prosu, ben onun yerine utandım. Değerli izleyiciler, Kanal 13'ün efirinden her birinizi salamlarım. Efirde ben Şamu Emin sizinleyim. Bugünkü konuğum isə yazıcı, filosof, hörmətli Əlisə Nicatdır. Əlisə müəllim, hoş gördük sizi. Çok sağ olun. Əlisə müəllim, bilirsiniz ki, bu günlərdə Azərbaycan-Ermənistan sərhədində Ermənistan tərəfindən təxribat törədildi. 7 şəhid verdik. Hadiseler çok gergin şekilde cereyan edir. Ermənistanla Azerbaycan arasında münasibetler daha da gergin seviyede kalmaktadır. Bu hadiselere sizin bir yazıcı filosof olarak münasibetinizi bilmek istedik. Biz bu cür düşmanla Qarabağda bir yerde yaşamamız mümkündür mü? Bəli, mənə də çox düşündürüb məsələlər. Gecə gündüz elə internetlə hər gün izləyirəm səhərdən axşamacan. Doğrusu mən 7 nəfər 7 əskər itirməyimizi mənim üçün biraz təəccübləndirdi. Gözləmirdim heç. Ağlıma gəldi. Mənə elə gəldi ki, bizimkilər tamamilə onları darmadağın eləyir. Çünki onları özlərinə qalsa və bizim əgər bizi də onları da bıraxsalar öz-özünə vuruşun, biz aydındır ki, öz-özümüzdə hər gün həm silah ehtiyacımız, həm ordumuz, həm ordumuzun hazırlığı onlardan mən bilən qat-qat yaxşıdır, qat-qat hazırıq. Elədir, bəli. Bəli, bu bütün illər boyu hazırlanıb, yaxşı spes dəstələr hazırlanıb, xüsusi dəstələr döyüşə vuruşmağa, hər cür şəraitdə vuruşmağa, hər cür çətinlikdən çıxan vuruşmağa dəstələr bizdə, bataryonlar hazırlanıb. Bunu adam bilir, çoxumuz bilirik. Mən də bunu gözlürdüm. Doğrusu 7 nəfər ölümü məni çox təsirləndirdi. Hərçənd ki, mən bilən, ermənilərdən qat-qat çoxdur. Onlar bunu gizlədirlər, açmırlar. Özləri özlərində, onların müxalifəti, ordu başçıları, baş naziri çox tənqid edirlər ki, gizlədirsiniz, yəni də rəqəmləri gizlədirsiniz, sayı gizlədirsiniz. Mən bilən onlardan çox olur, onlarda çox olar, 30, 40, 50, bəlkə də 100. Hələ bir xeyli də əsir tutmuş olur. 24 itkisi olduğu bəyan edildi, 13 əsir. İnandırıcı da bir itki olsun. Çünki bizimkilər özləri yazır ki, bizimkilər daha dəqiq vurur. Hədəfləri bizimkilər, bizim atıcılar daha dəqiq vurur. Sözsüz ki, onlardan daha çoxdur. Bu çıxacaq izə. Əlbəttə çıxacaq izə. Amma bu bizə şəhid olmuşların əvəzini vermir. Onlardan 6 nəfərin ölməsi ilə bağlı məlumat var. Bugünkü məlumata görə, Əlisə müəllim. Necə ölüb? Əlbəttə indi məlumat yanında ətrafdakılar görüblər də yəqin ki, necə ölüblər. Bir də necə ölümün aydındır. Döyüşə gedir. Gənclər gedir, ordunu bütün ölkələrdə vuruşan gənclərdir. Həyatın qaydası belədir, müharibənin qaydası belədir. Gənclər gedir və bu gənclər də döyüş, müharibə başları ölümdür. Burada o şey bəxtəbəxt rol oynayır. Yəni, doğrudan da adam güllədir, bir santimetr kənardan geçsə, insan çaq qalır. Nə qədər 2. Dünya müharibəsində mənim yadıma gəlir, acizlər, qorxaqlar, avaralar, salamat qaldı, qayıtdı, getdi, amma görsən, diri başlar, zirətlər, qəhrəmanları öldürlər. O, deməli, tamamilə bəxtdən asılıdır, bu da var. Və bir də ki, əlbəttə o batalyon komandirlərindən, o ayrı-ayrı dəstələrin başçılarından asılıdır. Onlar əgər düzgün idarə etsələr, haçan özünü qorumaq lazım olanda qorunsalar, haçan hücuma keçmək lazım olduğunu bilsələr. Yəni, taktiki şeylərdən çox asılıdır məsələ. Ona görə bizə də yəqin ki, bizim zabitlərimiz hamısı savadlı, müasir, öyrəniblər. Yaxşıdır, türk zabitləri zadı yəqin bizimkilərə yaxşı dərs veriblər. Amma hər ailə üçün bunlar heç nə vermir. İndi dövlətin borcudur ki, həmən o şəhidləri yaxşı-yaxşı
aydındır dəfn olunmaq yaxşı olacaq. Onu göstərmək üçün göstərirlər pakas. Amma əsas odur ki, onların ailələri varsa yaxşı təmin olunsun. Ata-anaları yoxsuldursa, kasıbdursa, onlara yardım olunsun. Geniş bu barədə yəqin ki, 7 nəfəri ailələrin, özlərin, ata-anaların yaxşı təmin eləmək dövlətimiz üçün elə bir problem olmayacaq. Bu da həll olunacaq. Bu biraz təsəlli verir də, yəni onların ailələri üçün də, uşaqları üçün də. Erməni kimi Məkəvi düşmənlə Qarabağda bir yerdə yaşamaq mümkündür. Bayaq qeyd elədim o sualı. Bu sualı çox verirlər. İndi o, mənə elə gəlir, bizdən asılı döyür axı. İndi biz, mənə qalsa adam, mənim zəhləm gedir. Adam bir də belə bu qədər simasız, bu qədər şərəfsiz millət çox azdır. Mən demişəm də sizə, farslardır, ruslardır, bunlar beləncə dünyada çox azdır belə ləyaqətsiz, yalancı, saxtakar, ikiyüzlü, imkan düşəndə qəddar, heç bir ağıl, heç bir insanlıq elementi olmayan, körpə uşaqları qıran, öldürən, məhv eləyən, heç yerdə heyvanlar aləmində belə şey yoxdur. Heyvanlar aləmində heç bir heyvan digər heyvanın körpəsinə toxunmur. Amma bunlar qılıncdan, süngüdən kesildirlər, qılıncdan kesildirlər. Belə bir yaramaz xalqa məğlub olmaq dəhşət rüsvayçılıq olardı. Aydındır, 92-də də biz məğlub olmamışıq. Onda bizlə ruslar vuruşdu. Bunu göstərdi, yəqin ki, Nevzorovun rus dadı göstərdi ki, bəs belə. Ona görə bizim onlarla bir də belə qonşunda, mehribancasına yaşamaq zat filan. Amma indi dövlətlər əgər bu qərara gələcəksə, nə eləmək olar? Bizim istəyimiz elə bir rol oynamayacaq, bizim istədir, istəmədir. Əgər indi onlar, yaxşıdır ki, bizim dövlət başçısı qətiyyən onlara bir də muxtariyyət zat söhbəti getmir. Bu çox yaxşıdır, bu qətiyyən olmasın gərək bu. Bir də onlara, onların orada statusları barədə söhbətə getmir olmaz. Düzdür, indi bunu müdafiə edirlər, tələb edirlər, Minsk konferansının üzvləri, başqa ölkələr, Rusiya, ABŞ falan. Amma gərək bizim dövlət başçılarımız buna getməsinlər, qəti bunun, möhkəm dursunlar. Dediklərinə qətiyyən döncə. Yadımdadır, Hindistanla Pakistan ayrılanda o vaxt. Hindistan ki, qırğın başlandı, müsəlmanlarla hindlər arasında. Bunun qabağını almaq üçün onda İngiltərə idi, orada hegemonluq edirdi. Hindistan bütün İngiltərənin əlindəydi. O gördü ki, belə İngilislər gördü belə, başladılar bunları ayırmağa. Da müsəlmanlar bir hissəsi Hindistanın bölündü belə, o necə bölünürdü? Orada rəy sorğusu keçirirlər, əhali Pakistanla istəyirsən yeni dövlət yaranı Hindistanla. Burada çoxlu mübahisə düşürdü. Bu mübahisənə o vaxt Cinna, Məhəmməd Cinna Pakistanın prezidenti idi, ilk prezidenti. O İngilis yazır ki onun haqqında. Yəni Pakistan öz bugünkü varlığı ilə böyük ölkədə böyük xalqdır, güclü xalqdır. Ona Məhəmməd Cinnaya bir nəfərə borcludur. İngiltərə yazır ki, o vaxt səfirləri yazır ki, ada bu insan deyir, xaladilnikdir. Bu insan deyir, bunu bir şeydən döndərmək, bunu bir fikirdən yayındırmaq, buna nəsə öz balaca güzəşdə mümkün olmur deyir. Bu necə adam İngilis heyrətə gəlmişdir. Ondan bax, belə olmaq lazımdır. O ki, prinsipal məsələdir, orada ucu qəti, bəli, status məsələsi olmayacaq, qutardır. Ya buna sonra əgər güzəşdə gedəcəksən, səzər olacaq da, bütün dünya üstünə düşsə, məncə gərək buna bizim başçılarımız getməsinlər, gərək qətiyyən. Əlisəm əlim, bu təxribatdan sonra Rusiya prezidenti bu günlərdə belə bir fikir səsləndirib ki, Qarabağda baş verənlər, yaranmış vəziyyət Rusiya hərbi kontingentinin Qarabağda artırılmasını tələb edir. Biz Qarabağda olan sülh məramların burada qalmasını istəmədiyimiz halda yenidən Rus hərbi kontingentinin Qarabağa gətirilməsi nə dərəcədə doğrudur? Bu da bizim əlbəttə rəhbərlikdən asılıdır. Aydındır, rəhbərlik də həddindən artıq Putinə qarşı gedmək olmur, çətindir. Onun üçün də görünür, çətindir. Amma millətin taleyi, ölkənin taleyi həll olunur.
ülkenin geleceği felaketlerinin bir növrəsi həll oluna bilir, təhlükə yarana bilər. Ona göre bunun bu meselelerdə gerek güzəşdə gedilməsin. Lap bir halda ki danışılıb, imzalanıb, 5 il olmalıdır. 5 ilə qədər yoxsa dönə-dönə hər il desin ki biz artıq bilmirik. Necə bu görürsüz ermənilər ruslara qarşı çıxdılar, haki saldılar, hətta yazırdılar bəzi internetdə yazırdılar ermənilər deyirdi ki ruslar gedir, xəbər verir ki ruslar gedir. Ruslar acıq eləyir, gedir. Ya, ruslar gedən də öyü, acıq eləyən də öyü. Görürsünüz, gəlir burada nələr tikirlər, özlərisin, elə çıxır ki, daimi burada qalacaqlar. Onlar da yəqin ki, daimi orada qalacaqlar. Bu, əlbəttə, çox xoşa gəlməz hadisədir. Həddindən çox. Əgər ruslar qalacaqlarsa, orada ucu dağlı Qarabağ vilayəti, erməni, muxtar vilayətini ləğv olunması, statusun ləğv olunması çox çətin problemə çevriləcək. Çünki Rus təzdiq eləyəcək, daim təzdiq eləyəcəklər. Onların qabağında durmaq, bunları oradan necə erməniləri oradan bir 50 min də olsa var da 50 min. Əgər varsa belə çıxır ki 40 min, 50 min dedilər var bizimkilər. Onlar şişirdilər rəqəmi. Amma 40 min, 50 mini oradan köçürtmək, eləmək, bunu Rusiya bizə gedəcəkmi? Necə Rusiyaya hansı yolla buna nail olmaq olar ki, Rusiya biz deyəni təsdiq eləsin, yəni onların statusu ləğv olunsun. Əsas məsələ bunun üstündədir. Əgər orada heç bir muxtariyyət olmasa, ermənilər orada qalan döyük. Gec-tez hamısı gedəcək, hər şey yoluna düşəcək. Status olmasa çox çətin olar. Amma elə ki, muxtar vilayət oldu, gəndə özlərinin yalancı da olsa, qondarma da olsa bir parlament olacaq, nə bilim, hətta muxtar vilayətin birinci katib vardı da onda, erməni olurdu, özü istədiyin eləyirdi de, gəndə elə eləyəcəklər, olacaq. Çünki əsas hamı bunların gələcəyin, bütün münasibətlərin ondan asılı da həman statut məsələsindən. Onda güzəşdə getmək olmasın gərək, qətiyyə. Rus indi burada mənə elə gəlir ki, həmşəlik qala bilməz. Qala bilməzlər, qalmazdır, inanmıram. Məsələn, Rusiyanın özü konfliktlərə başı qarışıb da hər yandan. Amerika ilə konfliktdədir, Yaponiya ilə konfliktdədir, Çin ilə gizli sualtı konfliktdədir. Çin Sibirə gözü var, Sibirə almaq niyyəti var. Çin ki, bu fikrə düşdü, onun qabağında dayanma çətindir. Moldova'da var, Ukrayna'nın qırğın qiyamətdir, görürsünüz, necə gərginləşib. Ona görə Rus ayambiyan olsa, möhkəm dursa bizimkilər. Ruslar əlbəttə o 4-5 ildən sonra bəlkə də daha tez keçib gedə bilərlər. Amma o hər şey yenə də bizim rəhbərliyin, bizim prezidentin onun üstündə möhkəm durmasında, qətiyyən güzəşdə getməməsində bizim nə var, Rusiyadan nəyimiz asılıdır? Heç bir asılığımız yoxdur. Erməni döyürük ki, bizim gedib orada köçürlər, orada yaşayırlar, onlardan yardım alırlar. Orada bizim Allah'a şükür özümüzü dolandıra bilirik. İndi prosto bizdə o daxili konfliktlər olmasa, bu yaxşıdır, olmaması yaxşıdır. Bu da rəhbərlikdə asılıdır. Müəyyən xalqın vəziyyətini yaxşılaşdırmaq lazımdır. Axı, yoxsulluq, kör gör də, yoxsulluq var. Az, pensiyalar azdır, təqaüdlər azdır, maaşlar azdır, yoxsulluq həddindən çoxdur. O günləri mağazada görürəm, abırlı bir qadındır, açıb bu marzniki, ha axtarır, bir manat, iki manat, köpük quruşları sayır, görürəm. Utandım elə, prosto, mən onun yerində utandım. Axı, bu qədər maaş, belə şey olar, bu qədər pensiya olar. 200 manatda, 150 manatda, bu, prosto mən başa düşmürəm, bunlar necə adamdır, nə fikirləşirlər bunu. Axı, bu imkan var, bu dövlət var, bu yığılı, bu neftin gəlirləri var. Necə olur Ermənistan deyir, uşaq pulu verir, bizdə verilmir. Amma nədir oluyor bunlar, bunlar necə adamdır, mən başa düşmürəm, necə adamdırlar. Mən başa düşmürəm, bu rəhbər deyərlər, gedib deyərlər prezidenti, belə olmaz da. Bunlar düzəlsə, bunlar xalqın rifahı artsa, yüksəlsə, səviyyə qalxsa, əlbəttə Azərbaycan sakit olar, dinc ölkə olar, bütün qazancımız gələr və Dağlı Qarabağda qoruyar xalqla. Dövlət əlbir olar, sıx olar, birləşər.
Ona göre her şey rehberliğden asılıydı, her şey, ancak. Elsa müəllim, yeri gelmişken pensiyanın az olmağından giyiləndiniz. Elə bu günlərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin qarşısında bir qrup insan aksiya keçirib pensiyalarının kəsilməsinə etirazlarını bildirirdilər. Baxın, bu insanlara qarşı bu haqsızlığı mı deyək, niyə edirlər, nədir bunun səbəbi? Dolanmaq olmur da, ehtiyac var ki, da o... Demedim ki ne kadar ihtiyaç. Yok yani bu haksızlığı niye edirlər bu insanlara karşı? Niye insanlar məcbur edirlər ki aksiya keçirsinlər, şəhər mərkəzinə toplaşsınlar? Başa düşmək olmur. Bu imkan var, yaxşılaşdırmaq imkanı var. Var da Azərbaycan yoxsul dövlət deyil ki, Azərbaycan dövlətinin müəyyən ehtiyatı da var, qızıl ehtiyatı da var, belə neft fondu da var, başqa gəlir ehtiyatı da var. Milyonerlərimiz, o bir nəfər qaçıb, gedib, nə bilim, Cəlilov, Xəlilovdu, nədir, danışır o neft şirkətindən, onun mavinlərindən, onların əməllərindən danışır, o müalifləri, onların o şirkətin sədrindən danışır. Bunlar nə oyunlardan çıxırlar, milyardlar xərc deyirlər, bunu görmür, rəhbərlik bunu görmür. Ya onların o, nə ixtiyarlar var, onların özlərini ilə deyir, bağışlayın, deyir, yanlarında cədə saxlayırlar və onların milyonlarla pulları var, cədələri. Bunu eşitmirlər, mən dövlət başı, bunu verim, onlarda nə elir bu qədər pulu, harada onlardan var? Haşı, bunları alıb, bunu ehtiyacı olanlara ver, xalqa ver, xalq da səni sevsin də. Əgər məhəbbətin istəyirsən xalqın, baxa istənmirsən, o başqa məsələ. Bunu başa düşmək olmur, buraxıb milyonçularımızın sayı hesabı yoxdur. Yaxşı da ölkədə bir dənə... Bir tane filosof var, ayda 200 manat buna pensiya verir. Bu kitabda 25. cild. 25. cild bu kitabda. Necə fəlsəfi əsərlər var. Dünyada hələ heç kim tarixdə bunları yazmıyor. Və bunları yazan bir adamı ayda 250 manatın ümidinə saxlayır. 250 manatın. Heç dünyada görünmür. Məni gəli universitetlərə çağırıb leksiya oxutursunlar. Mən durub leksiya oxusun, hər sözümə gələk mənə pul verilsin. Amma bıraxıb bunu, heç qulağına da almırlar. Prezident aparatında bir sürü, biri demir ki, buna cənab prezident, siz tanımırsınız, bu adam belə yaxşı, bu vəziyyətdədir, belə yaxşıdır. Mən oxuyardım burada adları, əsərlərin adları, necə əsərlər var, necə məqallar var burada. Bu... Görün, bunu məndən başqa dünyada bunları yazan yoxdur. Bunları düşünən yoxdur. Məni belə saxlayan yerdə başqalarına şimdi baxın. Nədir bunun səbəbi, Əlisa müəllim? Bu məmur özbaşınalığı nə vaxta qədər davam edəcək? Sizlə söhbətimizdə bir müsahibədən kənar bir dəfə demişdiniz ki, Allah yoxdur, səhv eləmirəmsə, belə bir söz demişsiniz. Yox, belə yox, mübahisəlidir. Mən indi bu saat... Mən hətta fikirləşmişdim ki, bir şey yazmışam təzə, bir fəlsəfi əsər başlamışam da, fikirləşdim ki, bunu oxuyaram. Dizdir, adı bir insana bənzər insanlar. Yəni, o xalqımızın həmən baba, o insana bənzər insanlardır, bunları çoğururlar. Bax, o ətrafında, prezidentin ətrafında, onun köməkçiləri, onun məsləhətçiləri, axı nə qədər adam var. Ona gedib sözlərini deyə bilirlər. Yəni, belə səlahiyyət verilən adamlar var. Və onlar gəlib ona deməlidirlər ki, bu işin məsləhətçiləri olmalıdır. Bütün dünya ölkələrinin, başçılarının hamı yanında kollega var. Onlar yığışırlar, onlar dururlar təkliflərin. Biz də yığışırlar, hamı oyun göstərirkən də danışır prezident, obruslar oturub. Bunlar başa düşmək olmur, bunlar elə bir qul sürüsü oturub, elə bil onun yanında. Bu belə olmamalıdır, bu açıq söhbət etməlidir. Hərə öz fikrin deməlidir, açıq deməlidir. Hərə nə lazımdır, onu cəsarətlə deməlidir. Bunlar qorxularından heç nə deyəmirlər. Bəlkə də prezidentin bunlardan xəbəri yoxdur. Hamı deyir, xəbəri yoxdur, düzdür, mənim inanmaq olmur buna. Hamı deyir, xəbəri yoxdur, xəbəri yoxdur, bu işdən xəbəri yoxdur. O iş, bunu bir ikinci deməlidir ona, deməlidirlər. Belə bunun ətrafında bu nazirlər, bu prezident aparatı içiləri, bunlar elə bir nədir müqavvadları, bunlar elə bir bu boyda vəzifə daşıyırlar, bu qədər maaş alır. Bunlar
bu kadar şahsiyet insan ne bu, eğer sen onun hiç ne ona gidip diye bilmirsen, sen onda ne içtin, ne orada içtiysen, neye lazım sen orada içtemeye? Bu başa düşmüyor olmuyor, bu nece ölçedir. Siz bu adaletsizlikleri Allah'ın yokluğundan, mübahiseli olduğundan qeyd ediniz ki bununla bağlıydınız. Onu bir zahmet olmasa geniş açıklayasınız. O söhbət, felsefi söhbətdir. Mən onu, yani hayat elə qurulub ki, əvvələn hələ bu saat onu yazırım. Hayat yarananda, indi nə qədər Avropada alimlər, nə qədər laboratoriyalar məşğuldur yüzlərlə, minlərlə, nə qədər o ilk canlı yarananda o şəraiti yaradırlar, ondan illərlə məşğuldurlar laboratoriyalarda, həman ilk canlı hüceyrəni yaratmaq olmur ki, olmur. İlk hüceyrə, necə yaranıb 4 milyard il qabaq. Əlisə müəllim, mənim dediyim başqa şeydir. Yo, məli ona gəlirəm, də ona gəlirəm. Yəni bunu Allah yo oradan başlayır, gəlir bu insanlara çıxır. Axı insanlar başqa sürülə insan da bir sürüdür, bir növdür. Pələnglər bir növdür, ayılar bir növdür, tülkülər bir növdür, ilbizlər bir növdür, tarakanlar bir növdür. Hər növ var da dünyada. Canlı növləri var, insan da onların bir növüdür. Bunu bizə deyirlər, hər şey dinimiz Allah belə edir, Allah idarə eləmir, insanların işinə qarışmır. Əgər qarışsa, Allah niyə imkan verir bu qədər müharibələr olsun, bu qədər körpə uşaqların canına xəstəliklər düşür, ölür. Allahım, əgər buna qarışsa, Allah razı olarmı? 3 yaşında uşaq ölür, əzab içində ölür. Buna necə, Allaha nəyinə lazım? Allah belə işlərə qarışmır insanların işinə. Allah yaradıb, kainatı yaradıb. İndi onu izah edirəm də, Allah mı yaradıb, özünə yaradıb, indi deyirlər. İndi bu saat Allahın varlığını o Foma Akvinski adında Roma bir filosof oğlu mütəfəkkiri. Bu Allahın varlığını sübut edən 5 dənə əsas gətirir, 5 əsas var. Bunun sonra Kant bu əsasları ləğv edib, amma eyni zamanda 6-cısını əlavə edib. Sonra daha bir əlavə ediblər, 7 əlavə olunub, 7-ci ki, yəni Allah var. Yəni belə qərara gəlirlər ki, dərs eləmək mümkün deyil. Eyni zamanda həyat necə yaranıb, bunu da dərs eləmək mümkün olmur. Bunu Allah yaradıbsa, bu uyğunsuzluqlar var. Həddindən çox həyatın, xüsusən insan cəmiyyətlərində məntiqsizliklər var. Həddindən çox. Bu Allahın tamamilə iradəsi altında deyir, bir ağacdan Allah istəmədən yarpaq da düşəm. Belə deyir axı. Allah insanların işinə qarışmır. Amma eyni zamanda nəsə hiss olunur ki, bir idarə edici bir qüvvə var, nəsə var. Gözü bilinməz, dərk olunmaz bir idarə edici qüvvə var. Mən bunu şəxsən öz həyatımdan görürəm. Mən körpəlikdən olub xəstə, anam danışardı, deyirdi, siz neçə ay ancaq nəfəs alırdın, heç nə bilmədi, güclə, sützad ağında belə yarım koma deyirlər də, koma kimi. Sonra deyir, birdən-birə, neçə aydan sonra, biz ümidimizi deyir, üzmüşdür. Birdən-birə gözümü açdın, ışıq yanırdı, gördün. Hətta danışdın ki, ışığa baxdın, belə danışdın, ışığı göstərdi, ay Allah, danışdı. Ondan bəri, mən 30 dəfə ölüm ayağında olmuşam. 30 dəfə, 25 dəfə ölüm ayağında olmuşam, ölüm. Bunlardan hər birindən adamlar ölürlər, gedirlər minlərlə. Həm müəyyən xəstəliklər olub, nə bilim, böyrəyimdə su olub, nə olub, qabaqda, işarlıqda. Xəstəliklər olub, həm onlardan qutarmışam, ağır xəstəliklər olub. Həm də ki, zəhərlənmişəm, bir 10 dəfə mən zəhərlənmişəm. Bir 5-6 dəfə bilərəkdən məni zəhərləyiblər, ətrafımdakılar olub ki, o vaxt KGB-nin Sovet dövründə, KGB-nin nəzarəti altında yerində bilirlər ki... Niyə zəhərləyiblər sizi, Əlisəm əlim? Bilirlər ki, mən Sovet cəmiyyətini, mən tərif yazmırdım axı. Mən sosializmi, mənim əsərlərimdə sosializm yox idi. Mənim əsərlərimdə partiya yox idi. Mənim əsərlərimdə Lenin, Stalin yox idi. Mənim əsərlərimdə kolxoz, molxoz belə şeylər yox idi. Hamısı fəlsəfi əsərlərdir, ya da ki, xətai, millətçilik əsərləri, Qızılbaşlar romanı,
Mirzə Şəfi haqqında Gəncəli müdürük, o da ətrafda adamlarla konfliktdə olub gedirdi, necə olurdu. Hamısı belə povestlərin sayı hesabı yox idi. Hamı yazmışsın qalırdı. Və bilirdilər ki, bu adam bizlə arası yoxdur sosialin. Ona görə məni nəzarət altında saxlayırlar, işləməyə qoymurdular, vermirdilər. Necə indi, bax indi də həmin vəziyyətdəyəm də. Gəndə həmin vəziyyətdə, ayda 260 manat pul alıram da və salam. Bu qədər 50 kitab, 50 cilli kitablarım çıxır, əldən ələ gəzir, elə cilitlər var ki, 100 manata istəyirlər. Eləsi var, 200 manata istəyirlər. Deyirəm, yoxdur, valla qutarım əvvəlki cilitlər. Ancaq sonuncu cilitlərdə şeirlər, zatlar. Bir professor zəng vurub 28-ci cil şeirlərdir. O qədər tərifləyir, o qədər tərifləyir. Mən məhtar qaldım, professor adam o qədər, yəni həyat var da, bugünkü reallıqlar nə var, bugün nə var reallıqlar? Bəzən üstə örtülü, pərdə altında, yeganə mən onu əks elətdirirəm. Yeganə mənim əsərlərimdədir, bugünkü həyat, yəni bu həm Sovet dövründə son 50 illik həyat. Həyatı bilmək istəyirsin, mənim saysız hesabsız povestlərimdə, romanlarımda iki fəlsəfi romanım var. Azərbaycanın biri ehramdır. Güya Misirdə ehramda həyat necə gedir? Odur, bir dənə artıq sers. O da bu. Onlar da ancaq Azərbaycanın həyatıdır. Dəhşətli həyat. Əlisəm əlim, baxın, bu günlərdə bayaq qeyd etdiyim kimi 7 şəhət verdik. Ancaq elə dünən şəhətlərimiz dəfn olunan günü Milli Məclisdə deputatlar öz həyat şəraitlərinin yaxşılaşmasıyla bağlı təkliflər sürürlər, müraciətlər edirlər. 10 deputatın çevrədə qaldığından bağlı mətbuatda məlumat qeyd olunub ki, bunlar ayda 200 manat alırlar, bu kirayə pullarının artırılmasını tələb edirlər. Həmçinin deputat Tahir Kərimli Milli Məclisin işçilərinin evlərinin və maşınlarının olmasıyla bağlı müraciətlər edibdir. Baxın, bu sizin qeyd etdiyiniz, bayaq dediniz ki, mağazına girəndə qadın cibində bir manat pul tapırdı. Çantasını eşəlirdi. Bu halda bu gündə yaşayan xalqın, deputatlarının özləri üçün bu şərait tələb eləmələri nə dərəcədə doğrudur? Ümumiyyətlə, onların kərədə qalmasına inanırsınız mı 10 deputatın? Əlbəttə, belə o Tahirin, Tahir müəllimin deputatın əlbəttə durub məclisdən bunu haradasa elə belə zəd eləmək olardı. Amma Milli Məclisin iclasında ezdə belə bir qarışıq zamanda, onun sakit zamanda, dinc vaxtı demək olar ki, əgər bilmirəm, Milli Məclisin işçiləri, orada kənar işçiləri nə qədər alırlar, mən onları bilmirəm. İndi ola bilsin, onların da maaşları azdır, bəlkə onlar da dolana bilmirlər. Çətinlik çəkirlər, ola bilir. Çünki həyat çətindir, bahalıq da gündən-günə bahalaşır. Gündən-günə bahalaşır, gündən-günə. Ola bilsin, onları da demək. Amma burada indi onun vaxtı deyil, yeri deyil. Yeri deyil. Ona görə o parlament sədrinin deməsi ki, filan. Doğrudan da indi, mən dedim də, müharibə ilə əlaqədar olaraq adam belə şeyləri deməyə üzü gəlmir. Mən də məsələn, mənə də qınaya bilərlər ki, əşi, burada şəhidlərimiz var, bu durub ayda 260 manatdan danışır. Axı, şəhid öz yerində, şəhidin öz zadı var, özün, dövlətin borcudur, onu təmin eləsin, onu ailəsin. O demək deyil ki, başqaları acından ölsünlər. Deməli, başqaları gələk acından ölsün, kasıb olur, yoxsul olsunlar, amma bu da deyil, bunu ölçüm. Amma Əlisəm əllim, o deputatların heç kərədə qalması inandırıcı deyil. Onların hər biri 5 min pul alır. Özlərindən danışılıbsa, öz maaşları özlərindən da bəli. O əlbəttə, o qətiyyən olmaq. Kərəyə pulu tələb edirlər hökumətdə. Qətiyyən olmaq, elə söhbət eləmək olmaz. Heç olmasa sən ayda 2 min alırsan. 2 min yox, çox alırlar. 5 min pul alırlar. Ayaqsı da bu qədər pul alırlar. O, mən nə bilmə, əgər Tahir deyilsə belə ki... Onu Tahir Kərimli deməyib. Hə, onu deməz Tahir Kərimli, elə ağırlı adamdır, onu deməz. Amma oradan söhbət gedə bilməz. O barada indi Milli Məclisin deputatlarının maaşından danış söhbət gedə bilməz. İndi orada işləyənlər, kiçik işlə işləyənlər, olanlar, sizlərlər, lap adicə sübirgəçilər, zatlar, bunlar məsələn azdırsa maaşı...
müəyyən qədər, məsələn, işçiləri, o maşınla tələb eləmək, maşın tələb eləmək, bunların yeri deyil, bunların əlbəttə orada mənası deyil. Görünür, bilmirlər ki, bu efirə çıxacaq, öz aralarında, elə bilirlər ki, öz aralarında gedir də, indi söhbət açılanda məclisdir də, elə bil ki, bir məclisdir, yığılıb söhbət edirlər. Amma qanunvericilik məclisidir axı, burada gələk o ki, nə dediyi gələ biləsən, nə danışdığı gələ biləsən, bunu eşidirlər, bunu cəmaat, milyonlarla cəmaat eşidir. Amma belə eləmək olar ki, axı, bizim dövlətin imkanı var, nə onlar incisin, nə bunlar incisin, nə elementar demirik ki, birdən-birə pensiyalar qalxı 1000 manat olsun. Yaxşı, bu 200 manat alırsa, 150 manat alırsa, 150 manat alanlar var, minlərlə. 100 manat alanlar var. Bunları artırmaq olar da, bunları nə də axı, 300, 400, 500 manat qaldırmaq nə də axı, bunu eləmək mümkündür. Axı, nə isim belə söhbətlər geçsin? Nə isim belə... Bunu öyrə başa düşmək olmur, nə bilim, vallahi. Əlisəm əlim, bir məsələyə də diqqət çəkməyinizi istərdim. Bugünlərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri deməli 211 min adamın pensiyasının kəsilməsinlə bağlı müzakirə edirdi ki, saxta pensiyaları ki, kimlər ki zamanında alıblar, o saxta pensiyaların hissə-hissə geri qaytarılmalıdır. Baxın, məmurlar var ki, illərdir Azərbaycanın sərvətini talayırlar. Onlardan o var dövləti bunu... tələb edilmədiyi halda o belə deyək, kiçik bir 3000-5000 ilə rüşvət verib, saxta pensiya düzəldən adamla o pulları geri almaq doğrudur mu? Geri almaq yox, onları həbs eləmək, onları məhkəməyə vermək. Necə yəni, saxta yolla da pensiya olar, elə şey olar, bu dünyanın heç yerində belə şey yoxdur. Mən birinci dəfə eşidirəm ki, saxta yolla nə qədər dövlətdən pul alır. Əvvələn bu dövlət bilir bu adamın gəlirləri var, yoxdur, bunu bilirlər, öyrənirlər, sonra pensiya verirlər. Bunu baxırlar, bunu ailədə əgər bir nəfər durub, məsələn, 2000, 3000, 1000 manat alırsa, ona nə pensiya, beləncək pensiya layıqdır, əgər onun imkanlarına baxırsa. Onu birinci növbədə kimin ehtiyacı var? Kimin dolana bilmir, kim kisələri gəzir, kim zibilliklərdə yemək axtarır, zibilliklərdə yemək axtarırlar, kim bazarlarda atılan şeyləri yığır, gör belələri nə qədər var, insandır da, o da vətəndaşdır da, nə fərq var indi onun vəzifəsi yoxdur, sənin vəzifin var, sən çıxırsan 60 yaşında pensiya çıxırsan, o ki 1000 manat, 1500, 2000 pensiya alırsan, amma o çıxa bilmir heç, yaxud çıxır ayda 100 manat alır, 150 manat. Bu qədər bərabərsizdir, bu qədər qeyri olmaz axı. Oturub bu sahədə bir dəfəlik oturub adam həll eləmək olar da, neçə maddə var, neçə cür növ var, hansını necə qoyarlar bir dəfəlik bunu həll eləyərlər də. Sürünür, hamı narazılar artır, hamı ədaləsizlik artır, bu belə... O pensiyasını kəsənlərin içində həqiqi əzir olanlar da var axı. Necə onların pensiya, nəyin ki onların canını almaq lazımdır, onların pensiyaları yox, onların gedib evlərində nə var çıxarıb çatmaq lazımdır. O saxta pensiyanı verənlərə niyə cinayət iş açmırlar? Uzun müddət o nazirlikdə çalışanlar, o komissiya üzvləri, o saxta pensiyaları təyin edib o zaman? Bəli, onları da məsuliyyətə cəlb eləmək lazımdır, məsuliyyət bunun üçündür. Və cinayət nə dəxil, kişidə biri bir söz deyir, o cinayət sayılır, tutub basırlar. Amma bunu burada cinayət, əsl cinayət budur da, o cinayət deyir axı. Cinayət, cinayət nədir? Cinayət budur ki, dövləti aldadasan, ondan kələklə pul alasan, illərlə pul yığasan, dövləti aldadasan, dövlət nazirlikləri aldadasan, ezdət nazirliklərin öz işçiləri ola. Tembori öz işçiləri, öz ətrafındakilər, onlar edir də, imkanı olan alladır. Yazıq yüzüq allada bilməyəcək ki, dövləti. Heç yazıq yüzüqa qulaq asmırlar, yoxsurlar. Onlar alladır, onları nümayişkarənə, onlar reportaj verməyə, onları necə məhkəməyə çağırmaq, onları hamısını məhrum eləmək lazımdır, hamısından geri almaq lazımdır. Gör nə qədər pul yığırlar, milyonlar da pul yığırlar, onları gedib paylamaq lazımdır. Yoxdur, ədalət.
Adalet yoxdur. Bəs ədaləti necə təmin etməliyik? O ədaləti bizdə axı hər şey prezident səlahiyyətindədir. Bizdə prezident idarə üsuludur. Hər şey prezidentin həll edə bilir. Prezidentin də işləri çox, həddindən çox, bu yandan müharibə gedir, bu yandan qırğın qiyamətdir, yerlər alınır, əhalinin köçürülməsi lazımdır, nə bilim, tikmək lazımdır, mincir. Başı qarşı bunlara, nə bilim, daxili, ya maraqlanmır, ya onun marağından kənardadır. Belə şeylər onu düşündürmür, maraqlandırmır, onu başqa şeylər düşündürür. Baş çıxartmaq olmadır. Hər halda prezident tapşırmalıdır ki, müəyyən bu sahəyə sən bax. Bu sahədə məşğul ol. Prezident bunu deməlidir ona. Bu sahədə qanun qayda yarar. Prezident əlbəttə hər adamın pensiyası ilə maraqlana bilməz, onu axtarmağa, zar eləməyə vaxt yoxdur, imkan yoxdur. Ama bunu tapşırar bu sahəni birinə, bir sahəni birinə, o biri sahəni birinə, o biri sahə. Onlar da vaxtaşır, gəlib açıq verərlər. Haksa verirleri belə oldu, belə oldu, bu sahada bu işi gördü, bu heç kim qanun pozanı tutan yox, heç birinə bir söz deyən yox, sən saxta yolundan pensiya almışsan. Bu görünməmiş şeydir bu, dövlət üçün, hakimiyyət üçün rüsvayçılıqdır bu. Çox sağ olun, Əli Səməlim, təşəkkür edirəm. Var olun.